Sentyabrın 27-sində Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Mirzə Xankişevin sədrliyi ilə jurnalist Kanal 13 internet televiziyasının rəhbəri Əziz Orucovun məhkəmə prosesi keçirildi. Məhkəmə prosesi açıq keçirilsə də, audio və video yazılarının aparılmasına icazə verilmədi. Vəkillər Cavad Cavadov və Əli Baba Rzayev Əziz Orucov barəsində olan cinayət işinə xitam verilməsinə dair, olmadığı təqdirdə ev dustaqlığına və ya girov müqabilində azadlığa buraxılmasına dair vəsadətlər versələr də, məhkəmə tərəfindən vəsadətlər təmin edilmədi. Məhkəmədə nələr baş verdi, nələr deyildi? Məhkəmələrdə bu hazırlıq iclası idi. Deməli, bir sıra bu iclasda deməli, baxılan bir məsələlərlə bağlı bir neçə vəsadətlər təqdim elədik. Həm cinayət işinə ittiham verilməsi ilə bağlı, çünki biz burada irəli sürülmüş ittihamların heç bir əsasını görmürük, nə 192-ci maddəyə, nə də 308-ci maddəyə. Yəni, ümumiyyətlə, Zorucovun əməlində bu maddələrdə nəzərdə tutulan əməlin tərkibi yoxdur, mövcud deyil. Bu baxımdan da biz əsasən cinayət işinə ittiham verilməsi ilə bağlı məsələdə aldırdıq və bu məsələdə təkid edirdik ki, burada tərkib yoxdur, məhkəmənin müzakirəsində çıxarıla biləcək heç nə yoxdur. Ona görə bu hazırlıq mərhələsində də ittiham verilə bilər və xahiş edirdik ki, ona ittiham verilsin. Təmin etmədi, sonra bizim başqa vəsadətlərimiz oldu. Vəsadətlərimizdən birini təmin etdi. Yəni biz xahiş edirdik ki, ərsiz deməli o barmaqlıqlardan çıxarılsın, müdafiəçilərin yanında əyləşsin. Yəni bu müdafiə hüququnun təmin olunması baxımından da vacibdir, zəruridir. Məhkəmə bu hissədə təmin elədi. Vəsadətlərimizi təmin etmədi. Vəsadətlərdən deməli, birini dedim ki, bu cinayət işinə xitam verilməsi idi, digər deməli, ev tutaqlığının əvəz olunma idi və bu vəsadətlərin heç birini, eyni zamanda audio-video çəkilişlərinin aparılması ilə bağlı vəsadət idi, amma bunları heç birini təmin etmədi. Növbət, məhkəmə baxışı onu oktyabra təyin oldu, araşdırma başlayacaq burada. Əziz bəy özü məhkəmədə iştirak edirdimi, nələr söylədi? Əziz bəy məhkəmədə iştirak edirdi, təbii ki, bizim verdiyimiz vəsadətləri, vəsadətlərə münasibətini bildirirdi və təbii ki, burada müdafiə edirdi, təmin olunmasını xahiş edirdi, orada xüsusilə də müdafiəçilərin yanında oturmasını vacib hesab edirdi, bu müdafiə hüququnun təmin olunması ilə bağlı hesab edirdi ki, vacibdir. O da təbii ki, vəsadətləri müdafiə edir. Özünü təqsirli hesab eləmir. Özünü təqsirli hesab eləmir. Bundan sonra hansı hüquq tərtibəsində işlə aparmaq? Bundan sonra artıq müdafiə tərəfimi? Bəli. Bundan sonra məhkəmə araşdırması gedəcək. Təbii ki, şahidlər dindiriləcək, sənədlər araşdırılacaq. Bizim gələcəkdə fikrimiz var ki, deməli, ekspertlərin məhkəməyə çağırılmasını məsələ qaldıraq təmin eləsinlər. Sonra vergi işçiləri var, hansı ki vergi yoxlama aktı tərtib ediblər, tamamilə əsassız aktlardır, hansı ki ekspert rəyi deməsi həmin aktlar üzərində qurulub. İndi bu adamların, bu aktları, ekspert rəyi verən şəxslərin məhkəmə prosesində çağırılmasını, dindirilməsinin təmin olunması ilə bağlı məsələlər qaldıracaq. Araşdırma gedəcək istiqamətdə. Ümumiyyətlə, 192-ci maddənin dispozisiyası 6 may 2016-cı il tarixli qanunla dəyişdirilibdir və əvvəllər bu qrant müqavilələrin qeydiyyatı ilə bağlı verilən iqdamlar artıq yeni qanunla vermək mümkün deyil. Yəni, belə deyim, dekriminallaşdırılmış cinayət qanununun norması ilə hal-hazırda Əziz Orucova iqdam elan olunubdur. Məhkəmə bizim iş üzrə icraata xitam verilməsi barədə vəsadətimizi təmin eləmədi və həbs qəti imkan tədbirinin dəyişdirilməsi barədə də vəsadəti təmin eləmədi. Məhkəməni təyin elədilər 10 oktyabr saat 11:00. Əziz Orucovun səhhəti necədir? Əziz Orucovun səhhəti normaldır, yəni səhhəti ilə bağlı hər hansı bir şikayəti yoxdur. Hamıya təşəkkürünü bildirdi, ona dəstək olanlara yaxşıdır. Özü nə bildirdi məhkəmədə, nə sözlər dedi? Hələ ki, hazırlıq mərhələsində elə bir belə deyək, geniş danışmaq imkanı yoxdur, amma ümumən həbsini tamamilə qanunsuz və ittihamı da havadan götürülmüş ittiham hesab eləyir. Çünki ona verilən ittihamlarla bağlı o heç bir qrant müqavilələrinə yəni qol çəkməyibdir və deməli, Qafqaz Media Araşdırmalar Mərkəzinin rəhbəri də olmayıbdır və ümumiyyətlə onun əməlində cinayət tərkibi yoxdur. Ümid edirik ki, növbəti proseslərdə məhkəmə işə baxarkən qeyd olunan vəsadətlərin təmin olunması barədə ədalətli qərar qəbul edər. Sonda onu da qeyd edək ki, növbəti məhkəmə prosesi oktyabr ayının 10-u saat 11-ə təyin edildi.